Dedi, alo Aslan. Ay canım. Can, başın sağ olsun Aslan. Vallahi görürsen. Sağ ol kardeş, sağ ol. Çok üzüldüm canım. Sen bilirdin ki seni necə çox istəyirdim ama. Çok sen istedim. Ben seni həmişə istedim. Ayrı. Deyirdi o ilgisi ki, gələk bizə. Düzdüm. Mənim bacılarım da indi yanımda oturur başım. Biz dəfn elədik nənə mamamı zaddan. Gəncədə dəfn elədi. Özü istəyən kimi İmamzadədə. Allah rəhmət eləsin. Sən bilirsin ki bizim ailəmiz. Mama sənin bir proqramını bıraxmırdı. Bilirəm. İzləyirdi. Bilirəm Aslan. Vallahi, ne bileyim, ben sənə baş sağlığı veririm. Aslan bütün... Çok sağ ol. Hamı, hamı sənə baş sağlığı veririm. Analara rəhmət eləsin, dirilərə də can sağlığı. Valideyn itirmək, ana itirmək vallahi. Yaşı yoxdur ananın, yaşı yoxdur. Əlbəttə, əlbəttə vallahi. Kardeşim. Allah rəhmət eləsin Aslan. Allah rəhmət eləsin. Sən də çox gözəl evlad idin. Sən də çox yaxşı oğul idin. Ananın bütün nazını sən çəkirdin. Mən bilirəm ki, sən anaya necə baxmısan. Əlin içində baxırdın. Həmişə sənə alqış edirdi anan. Kaş ki bütün oğullar sənin kimi anaya dəyər qiymət versin. Mən bunu çox gözəl bilirəm. Sən həmişə onun qayğısını çəkmisən. Qulluğunda dayanmışsan. Allah balalarına can sağlığı versin. Allah sən balalarına bir budaq eləsin. Hər hamısına minnətdarlığımı bildirirəm. Efirdə izləyənlərə hamısına, ölənlərə rəhmət dilərinə can sağlığı arzu edirəm. Heç kimə pis gün istəmirəm. Amin, amin, amin. Amin, canım.